Fransanın Nansi şəhər məhkəməsində Qafqazlılardan ibarət 34 nəfərlik cinayətkar qrupun məhkəməsi başlayıb. Xəbər verilir ki, Gürcüstan, Ermənistan, Azərbaycan və Rusiya vətəndaşlarından ibarət qruplaşma üzvləri 2013-cü ildən etibarən Fransa, Almanya, İsveçrə və Belçikada kütləvi oğurluq və qarətlər təşkil etməkdə təqsirli bilinirlər. Onlara qarşı oğurluq, xərac toplama və çirkli pulların yuyulması ittihamı irəli sürülüb. Müstəntiq bildirib ki, dəstə üzvləri arasında ciddi iyarxiya mövcuddur. Fransada onların əsas hədəfi Strasburg olub. Təqsirləndirilən şəxslərin yaşları 25-61 arasında dəyişir. Qeyd edək ki, qruplaşma üzvləri Gürcüstanın Avropolla əməkdaşlığı sayəsində 16-17 aprel tarixində keçirilmiş Cavuzasi Normandili adlı əməliyyat nəticəsində Fransa və Yunanıstanda ələ keçirib. Saxlanılanlar arasında 4-ü Gürcü qanuni oğru da var. Belə ki, Fransada transmilli cinayətkar qruplaşmanın 15 üzvü saxlanılıb ki, onların arasında 14 Gürcüstan və 1 Ermənistan vətəndaşı olub. Yunanıstanda isə 23 Gürcüstan vətəndaşı saxlanılıb. Onlar mənzil və mağazalardan soyğunçuluq etməklə yanaşı, oğurlanmış əşyaların satışı ilə də məşğul olublar. Qeyd edək ki, dəstə üzvləri arasında azərbaycanlı qadın da var. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.